Əhalisinin sayı rəsmi olaraq 200 minə də çatmayan Sünikdə konsulluq açmaq Fransanın nəyinə lazımdır? Avropada da yaxşı bilirlər ki, bir nəfər də olsun fransızın daimi yaşamadığı şəhərdə konsulluğun açılması heç bir sağlam məntiqə əsaslanmır və sadəcə Parisin regionda ilişib qalmaq üçün növbəti hiyləsidir. Ermənistan isə artıq yad qüvvələrin öz ərazisində at oynatmasına, öz maraqlarını icra etməsinə çoxdan öyrəşib. La recente decisione della Francia di aprire un consolato. Fransanın Ermənistanın Sünik vilayətində konsulluq açması anlaşılan bir addım deyil. Əgər bu qərarın arxasında sağlam iqtisadi, logistik səbəblər dayansaydı, bunu iki tərəfli əlaqələrin bir hissəsi kimi dəyərləndirib anlayışla qarşılamaq olardı. Amma hazırda bu, bölgəyə xarici müdaxilə cəhdinə oxşuyur və gələcəkdə ciddi fəsadlar verən, eskalasiya yarada bilər. Fransa açıq şəkildə Ermənistana hərbi, siyasi dəstək verir. Əgər Paris doğrudan da Cənubi Qafqazda sülh və sabitliyi arzuluyursa, o zaman Azərbaycana və Ermənistana balanslı və ədalətli yanaşma sərgiləməlidir. Amma Avropada Fransanın məkirli oyunlarının bütün qitə üçün ciddi fəsadlar törədə biləcəyini etiraf edirlər və Parisin hansısa kaprizinə görə Azərbaycanla səmərəli əməkdaşlığa xələl gəlməsini istəmirlər. Uzun və qanlı münaqişə başa çatıb. Azərbaycan Ermənistanla sülh axtarışındadır. Ermənistanla kimsə əlaqə qurmaq və ona dəstək göstərmək istəyirsə, bu onun öz işidir. Amma heç kim bunu Avropanın Azərbaycanla münasibətlərini zədələmək hesabına etməməlidir. Biz realist olmalıyıq. Azərbaycan iqtisadiyyatı böyüyür və inkişaf edir. Bu ölkə stabildir. Azərbaycanla Avropanın etibarlı əməkdaşlığı mövcuddur. Bu belə də davam etməlidir. Bununla belə bəzi qərb liderlərinin verdiyi bəyanatlar heç də hər kəsin Bakı ilə əməkdaşlıqda maraqlı olmadığını göstərir. Prezidentin köməkçisi Hikmət Hacıyev Lobsek Forum 2025 çərçivəsində Praqada keçirilən panel müzakirələrdə bildirdi ki, Azərbaycanın müəllifi və iştirakçısı olduğu nəqliyyat enerji layihələri bir neçə region üçün birləşdirici funksiya daşıyır. Azərbaycan orta dəhlizə sadəcə nəqliyyat marşrutu kimi yox, mədəniyyətlər arası dialoqun bir formasına baxır deyən dövlət rəsmisinin fikrincə, ölkəmiz hazırda bütün əsas nəqliyyat infrastrukturunu Mərkəzi Asiya Respublikaları ilə birləşdirir. Azərbaycan, Gürcüstan və Türkiyə birlikdə bölgədə üzərlərinə düşən işi yerinə yetirir və Mərkəzi Asiya ölkələri ilə əlaqələrini genişləndirirlər. Çin və Qırğızstan hazırda 900 kilometrlik yeni dəmir yolu xətti inşa edirlər və bu infrastruktur Mərkəzi Asiyaya daha qısa marşrutla çıxış imkanı verəcək. Trans-Xəzər vasitəsilə biz bu proseslərin hamısını bir-biri ilə əlaqələndiririk. Sualım budur ki, Avropa İttifaqı hardadır? Bəli, siz tərəfdaş kimi bizə qoşula bilərsiniz, amma hələ də Avropa İttifaqının bu məsələdə nə istədiyi tam aydın deyil. Biz hələ də bunu görə bilmirik. Onu da vurğulamaq yerinə düşər ki, Bakı-Tbilisi-Qars dəmir yolunun tikintisinə başlanarkən Avropa və Amerika fondları bu layihəyə maliyyə ayırmaqdan imtina etdilər. Azərbaycan bu işi öz vəsaiti ilə gördü və layihəni gerçəkliyə çevirdi. Post-müharibə dövründə də Fransa kimi dövlətlərin Bakı üçün həssas xarakter daşıyan bəzi məsələlərə müdaxiləsi təbii Azərbaycanın Avropa ilə münasibətlərinə təsir göstərəcək. Fransanın Ermənistanın cənubundakı Sünik bölgəsində konsulluq açması Rusiyada da regionda sülh və sabitlik səylərinə zidd addım kimi qiymətləndirilir. Rusiyalı ekspertlər hesab edirlər ki, Fransa bu kimi davranışlarla vasitəçilik missiyasından çoxdan uzaqlaşıb və Cənubi Qafqazda gərginliyi qızışdıran tərəflərdən birinə çevrilib. Rəsmi Moskva bunu həm də öz milli təhlükəsizlik maraqlarının bir hissəsi kimi görür və bölgədə balansın pozulmasında xarici aktorların təsirini arzu olunmaz hesab edir. Франция открывает консульство в Сюнике, прежде всего по просьбе руководства Armeniya. Fransa, Sünikdə, Azərbaycanın Zəngəzur adlandırdığı bölgədə konsulluğu Ermənistan rəhbərliyinin xahişi ilə açır. Ermənistan bununla həmin ərazidə mövqelərini möhkəmləndirmək istəyir.
Onlar qorxurlar ki, Azərbaycan Soçi razılaşmalarının icra olunmaması fonunda Zəngəzur nəqliyyat dəhlizi yaratmaq üçün anidən hərbi əməliyyat həyata keçirə bilər. Ona görə də bu konsulluq əslində bölgədə fransız vətəndaşlarının maraqlarını qorumaq üçün yox, Avropa İttifaqının diplomatik mövcudluğunu artırmaq və Azərbaycanın sərt hərbi addımlar atmasının qarşısını almaq məqsədi ilə açılır. Məncə orada ümumiyyətlə bir nəfər də olsun fransız yoxdur. Rusiyanın bu məsələyə münasibəti daha sərt olmalıdır. Biz Fransanı Cənubi Qafqazdan qovmalıyıq. Onun bu regionda heç bir işi yoxdur. Мы должны выгнать Францию с Южного Кавказа. Нечего там делать. Beləliklə, Azərbaycanın qətiyyəti ilə regiondan deport edilmiş Fransa, Sünik konsulluğundan yenidən Cənubi Qafqaz vizası almağa çalışır. Amma əbəs yerə. Paris anlamalıdır ki, artıq 5 ildir bölgəyə bütün vizaların mührü yalnız Bakıda vurulur.